Yeni irəli sürmüş layihə əsasən, heyvandarlıq və quşçuluq təsərrüfatlarında istifadə edilən yem və yem əlavələrinin satışı üzrə dövriyyələr 2020-ci ilin yanvarın 1-dən 4 il müddətinə əlavə dəyər vergisindən azaddır. Əlavə dəyər vergisindən azad olan sahələr əsasən, əhalinin ərzaq tələbatının ödənilməsi sahəsində vacib məsələdir. Bunu açıqlamasını iqtisadçı İlham Əzizov bildirib. Onun sözlərinə görə, bu son illər bu sahədə yeni yaradılmış müəssisələrə dəstək məqsədi daşıyır. Balıq yemi istehsal edən müəssisələr həm də heyvan və quş əti yemləri istehsal edir. Bu bazarda qiymətin stabil qalması baxımından da əhəmiyyətlidir. 2017-ci ildən tətbiq edilən bu vergi növünün ləğvi məqsədə uyğundur. Ölkə təməcində özünü heyvan və quş əti ilə təmin edə bilmir. Bu istehsalın artmasına və qiymətlərin sabit qalmasına şərait yaradacaq. Bu sahələrdə tələbat artan templə gedir. Ölkəmizdə olan başına heyvan və quş əti istehlakı ətraf ölkələrdə aşağı səviyyədədir. Odur ki, bu sahənin inkişafı üçün əsas məhsul olan yemlərin əlavə dəyər vergisindən azad olması ümumilikdə sahənin canlanmasına kömək edəcək.